Salam, açıq dərsdə xoş gördük. Avropada vahid təhsil sisteminin yaradılmasını nəzərdə tutan Bologna prosesinə 2005-ci ildən Azərbaycan da qoşulub. Amma bu proses hər universitetdə fərqli qayda, fərqli qanunlar çərçivəsində tətbiq olunur. Açıq dərsdə bu dəfə müzakirə edəcəyimiz mövzu məhz Azərbaycanda Bologna prosesinin tətbiqidir. Qonaqlarımız Müdafiə Mahmudov, pedagoji elmlər doktoru, Əli Hacıyev, İqtisad Universitetinin kafedra müdürü, İbrahim Əliyev, Turizm İnstitutunun kafedra müdürü və auditoriyamız. Əvvəlcə bir sorğumuz var, onu izləyək, sonra söhbətimizə başlayacaq. Sizcə biz Bologna sisteminə niyə qoşulmuşuq? Ona görə qoşulmuşuq ki, yəqin ki, onlarda dərs sistemi daha da mükəmməlləşmiş bir formadadır. Bologna, yəni ki, ballarla olur da burada imtihan. Bologna bal sistemidir. İlk dəfə İtaliyada tətbiq olunubdur. Yəni belə. Burada əsas kredit sisteminə əsaslanır. Yəni 10 bal dekanatlığın bizə verdiyi davamiyyətə görə ballar, 10 ballar mühazirə müəllimlərimizin bizə verdiyi dəftərə və sərbəst işlərə aid olunan ballar, yerdə qalan 30 ballar isə burada hər ay ərzində danışdığımız məşğələ dərslərində və hər ayın sonunda keçirilən kolokum əsasilə qiymətləndirilir. Bologna sistemi ümumiyyətlə ümumi götürəndə bütün cəhətlərini götürəndə mətləb bir tələbənin xeyrinə olan bir sistemdir. Bologna sisteminin də bir nömrəli müsbət cəhəti odur ki, burada 4 il ərzində ən yaxşı oxuyan, ən savadlı tələbələr tanınır. Məncə Bologna sistemi olduğundan görə test üsulu olmalıdır əslində. Yəni müəyyən universitetlər var ki, test üsuludur, amma bizdə hələ də bilet üsuludur. Test üsulu olsa məncə daha rahat olar tələbələrə. Əvvəlki tədrisin də üstün cəhətləri var idi. Bunu inkar eləmək qəti düzdür. Yəni var idi. Amma müasir cəmiyyətimizdə, müasir dövrümüzdə indiki təhsil sisteminin Bologna olmasını mən alqışlayıram. Sujeti izlədik və sujetdən belə görünür ki, artıq 9 ildir Azərbaycanda Bologna prosesi tətbiq olunursa da, amma tələbələr, eyni zamanda müəllimlərdən bəziləri hələ ki bu prosesin mahiyyəti haqqında o qədər də məlumatlı deyirlər. Ümumiyyətlə, müdafiə müəllim istərdi ki, bu təhsil sisteminin, bu prosesin mahiyyəti və tarixinə bir nəzər salaq. Buyurun. Bildiyiniz kimi, 20-ci əsrin axırlarında Avropa iqtisadi məkan yaradıldı, vahid valyuta tətbiq edildi, Avropada əmək bazarı formalaşmaqda idi. Digər tərəfdən Şengen sazışı. Burada vahid valyutanın tətbiqi öz dəyişkənliyi ilə tam açıq şəkildə nümayiş olundu. Bu məsələlərin hamısı ali məktəblərdə yeni təhsilin dəyişilməsi və yeniləşməsini tələb edirdi. Ölkələrin biri digərindən mütəxəssis tələb edirsə, o mütəxəssisləri qəbul etdikdə diplomun tanınması məsələləri, problemlər meydana çıxırdı. Buna görə də yenə bu məsələlər ali məktəblərdə təhsil sisteminin dəyişilməsini, yeniləşməsi məsələlərini qarşıya qoydu. 1988-ci ildə 4 qonşu ölkə, yəni İtaliya, Almanya, Fransa, İngiltərə ölkələrinin cavabdi təhsil nazirləri bu barədə orada söhbətlər elədi, yəni diplomun tanınması üçün. Buna görə də həmin ili 1988-ci ilin yayında, iyun ayında bu 4 nazir deməli, Avropa ölkələrində ali məktəblərin, ali təhsilin arxitekturasının harmonizləşməsinə dair bəyanlığa qol çəkdilər. Burada əsas məsələ Avropada ali təhsil məkanının yaradılması və ya belə də deyirlər, Avropada ali təhsil zonası. 1999-cu ildə Bologna Universitetində birinci konferans keçirilən zaman 29 Avropa ölkələri, cavabdi nazirləri Avropada ali təhsil zonasının yaradılmasını sazişinə imza atdılar. 2002-ci ildə 33 ölkə qoşuldu, 2003-cü ildə 40 ölkə qoşuldu, 2005-ci ildə yenidən 5 ölkədə daxil oldu. Bunların içərisində Azərbaycan da var idi. Təşəkkür edirik. İbrahim müəllim, ümumiyyətlə 9 il az bir vaxt deyil. Yəni 9 il
hansısa bir prosesə qoşulmuşuqsa, hər halda bu sahədə müəyyən uğurlar sözsüz ki var. Amma hansı məsələlərə daha çox diqqət yetirmək lazımdır? Yəni bu sahəni araşdırmısınız, hətta bununla bağlı kitab müəllifsiniz, Azərbaycanda Bologna prosesinin tətbiqi perspektivləri ilə bağlı müəyyən kütləvi informasiya vasitələrində tez-tez məqalələriniz dərc olunur. Siz necə düşünürsünüz? Hansı zəif tərəflərimiz var və o tərəflərə daha çox diqqət ayırmalıyıq? Buyurun. Məsələ burasındadır ki, Bologna prosesi Azərbaycana gəlib çıxması. Ümumiyyətlə, Bologna prosesinin tarix səhnəsinə çıxması və dünyanın hansısa bir regionunda tətbiqi, konkret olaraq Avropada, bu elə-belə kimin sarısından irəli gəlməmişdir. Bu, obyektiv tarixi prosesin tələbi ilə ortalığa çıxmış məsələdir. Və Bologna prosesinin Azərbaycanda uğurlarından, uğursuzluqlarından danışarkən ilk növbətə diqqətimizi ona getirməli ki, bu Bologna prosesi niyə gəldi, kimə xidmət eləyirdi? Və diqqət yetirməli ki, Bologna prosesi başlayanda onların heç ağlına da gəlmirdi ki, nə vaxtsa bura Azərbaycan da qoşulacaq, Rusiya da qoşulacaq. Onlar özləri üçün, müdafiə müəllimi dedi ki, 88-ci ildə başlamışdı. Ondan da əvvəl hələ ilk addımlar var idi. Onun yekunu kimi 88-ci ildə gəlmişdi. Azərbaycanın Bologna prosesinə qoşulmasının mahiyyəti ondan ibarət ki, biz təhsildən qabaq Avropa iqtisadi məkanına gedirik. Və bu iqtisadi məkanına gedəndə bizim həm iqtisadiyyatımızın sahələri, sənayimiz, kənd təsərrüfatımız, enerji resurslarımız ora getdiyi kimi, biz öz mütəxəssislərimizlə də, əhalimizlə də ora gedirik və əgər bu vahid məkanın bir üzvü oluruqsa, o vahid məkanda təhsilə olan standartlara uyğun gələn təhsil sistemimiz olmalıdır. Vaxt mahiyyəti bundan ibarətdir. Ona görə Azərbaycan hökuməti də elə o çətin vaxtda, yəni bu proses 2005-ci ildə başa çatıbsa, o demək deyil ki, həmin il yada düşdü. Mənim yadımdadır, ilk dəfə o bakalavr, magistr təbəqəsinin tətbiq olunmasında Əli müəllim çox gözəl o sahədə işləyirdi, bilir, elə hamız. Orada bakalavr, magistr tətbiq olunanda heç Rusiyada yox idi. Azərbaycan birinci keçmişdi ona. O standartların ilk qəbul olunması idi. Bu elə-belə bəzək üçün keçilmiş bir məsələ deyildi. Biz o standartları, yəqin ki, dövlətin, hökumətin nəzərində var idi ki, biz bu standartlara gedirik və yavaş-yavaş ona keçmək lazımdır. Bugünün tələbi Azərbaycanın həmin standartları qəbul eləməsi, həmin standartlara uyğun olması, həmin standartların sayəsində Avropanın əldə etdiyi o yüksək səviyyədən bəhrələnmək, eyni zamanda həmin standartlara uyğun olan mütəxəssis yetişdirmək iqtidarında olmaq məsələsi buyurur. Bax, Azərbaycanda Bologna prosesində keçilməyin, Bologna prosesində qəbul eləməyin mahiyyəti, onun əsas məsələsi bundan ibarətdir. O ki, qaldı bunların uğurlu gedib-getməməsi məsələsi. Mühit var. Biz Sovet mühitindən çıxmışıq, biz Sovet təhsil sistemindən çıxmışıq. Ancaq biz Avropa mühitinə bazar iqtisadiyyatı deyirdik. Qabaq indi biraz dəbdən düşüb, bazar iqtisadiyyatı demirlər, müxtəlif cür adlandırırlar. Həmin mühitin oyun qaydalarını qəbul eləməliyik. Həmin mühitin bütün tələblərini qəbul eləməliyik ki, bu mənədə də əsas tələb rəqabət mühitinin yaradılmasıdır. Azərbaycan təhsilinin bugün bütün o negativ hallarda qutarmasının bir nömrəli şərti həmin rəqabət mühitinin təmin olunmasıdır. Rəqabət mühiti tələbənin hazırlanmasının keyfiyyətinə təsir eləyir. Rəqabət mühiti müəllimin özünün hazırlığını yüksətməsinə təsir eləyir. Rəqabət mühiti o sahədə işləyən insanların maddi vəziyyətinin yüksəlməsinə təsir eləyir. Yəni, biz əgər bura gəlmişiksə, bu mühiti qəbul eləmişiksə Avropa mühitini, onun standartları ilə də müəllimin maddi təminatını ödəməliyik. Həmin tələbatla da tələbəni yüksək səviyyədə hazırlamasının standartlarını qəbul eləməliyik. Bugün əsas aktual məsələlər odur. Və Azərbaycan dövlətinin həyata keçirdiyi bugünkü proqramlar, o cümlədən 2005-ci ildə Bologna prosesinə qoşulmaqla əlaqədar atılan addımlardır. Və xüsusən qeyd eləmək istəyirəm, 2008-ci ildə Azərbaycanda təhsil sisteminin, ali təhsilin inkişafı ilə bağlı dövlət proqramının qəbul olunmasında bunlar hamısı addım-addım görülür. Diqqət yetirsək, bütövlükdə baxsaq, o addımları müşahidə eləməmək mümkün deyil. İndi bugün nə qədər uğur qazanmış, o əlbəttə bizim hər birimizdən asılıdır. O əlbəttə ki, hər bir konkret
universitetin gördüyü işlerden, onların attığı adımlardan, müəyyən negatif hallardan uzaqlaşmağından, müəyyən standartları tətbiq eləməyindən, müəyyən əlaqələrin qurulmasından bu şeylerden çox asılıdır. Çox sağ olun, təşəkkür edirəm. Əlim əlim, biraz əvvəl İbrahim əlim də qeyd etdiyi kimi, hansısa o qəbul olmuş standartlara uyğunlaşdırmalıyıq biz. Sistem olaraq bu prosesi, yəni o standartlara uyğunlaşdırmalıyıq. Sözsüz ki, bunun da əsasında bir qaydalar var, müəyyən qanunlar var. Amma bizim universitetlərdə nəzər saldıqda görürük ki, o standartlardan kənara çıxmalar olur. Müəyyən qaydalar başqa bir formada tətbiq olunur. Bu hansı zərurətdə meydana çıxır? Qeyd etdiyiniz kimi, bu kredit sisteminin tətbiqinin özündə hələ ki, böyük perakəndəlik özünü göstərməkdədir. Bu nədə özünü göstərir? Mənim fikrimcə. Bilirsiniz ki, İqtisad Universiteti kredit sistemini tətbiq edən ilk öncül universitetlerden biridir. Və öz əhatəliliyi baxımından, yəni burada əhatə olan tələbələrin sayı baxımından birincilər sırasındadır. Və bugün İqtisad Universitetində artıq kredit sistemi təhsil formasının, təhsilin bütün formalarında tətbiq olunur. Yəni və günü gündən də bunun təkmilləşdirilməsi istiqamətində universitetin rektorluğu, tədris şöbəsi və digər bölmələr tərəfindən çox böyük işlər görülür. Ümumiyyətlə, kredit sisteminin yaxşılaşdırılması üçün ən vacib məsələlərdən biri odur ki, bugün kredit sistemi institut daxili, universitet daxili prosesə çevrilməməlidir. Yəni, hər bir universitet özünün kredit sistemini tətbiq etməməlidir. Ona görə də burada icra olunacaq, həyata keçiriləcək, mükəmməl işləyə biləcək bir əsasnaməyə rəyət olunmalıdır. Yəni, vahid bir. Bəli, vahid əsasnaməyə rəyət olunmalıdır. Mən dediyim kimi də əsasnamədə müəyyən düzəlişlər olubdur, amma o da hələ tam mükəmməl hesab eləmək olmaz. Və buna rəyət olunması vacibdir. İkinci çox mühüm bir məsələ, mən öz fikrimcə deyirəm, çox mühüm bir məsələ tələbə-müəllim mobilliyinin kredit sistemində təmin olunmasıdır. Bəli, cəmiyyət görür ki, tələbə-müəllim mobilliyi həyata keçirilmir. Yəni, tələbə bugün istəyir bu semestr oxusun bir universitetdə, gələn vaxt o bir semestr təhsilini Bakı Dövlətdə, o bir vaxt Turizm Universitetində və s. bu olunmur. Yəni, bu sistem hələ işləmir. Universitetlər arası əlaqə, bəli, universitet, çox zəif. Birinci növbədə bizim kredit sistemini biz uğurla cəmiyyətə çıxartmaq üçün gərək öz təhsil sistemində, təhsil nazirliyi sistemində bunu biz əldə edək. Bu bir məsələdir. İkinci bir məsələ müəllimlərin mobilliyi məsələsidir. Yəni ki, müəllimlər də eyni qaydada və burada daha kəskin mən deyərdim ki, problem müəllim problemidir. Yəni bizim universitetlərdə bugün artıq o yaşlanma prosesi, artık o yaşlılık problemi özünü gösterir. Bizim yaşlı nesle böyük hörmətimiz var. Eyni zamanda onların təcrübəsindən həmişə biz istifadə edirik. Bununla belə Avropada təhsil görmüş, kredit sisteminin incəliklərini daha dərindən bilən gənc kadrları biz təhsil sistemini daha çox cəlb eləməliyik. Bunu şirkətlər edir ancaq. Şirkətlər həmin kadrları götürür. Düzdür, Respublikamızda bu sahədə çox böyük işlər görülür. İldə məsələ böyük sayda məzunlar göndərilir, xaricdə təhsil alır, qayıdırlar. Lakin onların gələcək taleyinə bicanəli özünü göstərir. Və nəhayət bir mühüm problemdən mən deyərdim ki, kredit sisteminin tətbiqinlə bağlı keyfiyyət məsələlərinə diqqət etmək zərurdur. Yəni, keyfiyyətə nəzarət, keyfiyyətin qiymətləndirilməsi bugün günün ən aktual məsələlərindədir. Vaxtilə bu məsələ ilə bağlı biz İqtisad Universitetində müəyyən addımları atmışıq və bu istiqamətdə müəyyən işlər də görülməkdədir. Təcrübə göstərir ki, Avropa ölkələrinin, qabaqcıl Avropa ölkələrində hamısında keyfiyyətə nəzarət sistemi var. Bu keyfiyyətə nəzarət sistemi tələbədən tutmuş tutoruna, tədrisi, rektorluğun fəaliyyəti və bütün bu sahədə olan bütün sahələri, necə deyirlər, əhatə edir. Və ona görə də mən belə fikirləşirəm ki, bu sahədə ciddi bir keyfiyyətə nəzarət
tədris prosesinin keyfiyyətinin qiymətləndirilməsi. Biz bugün kredit sistemini hamısını aparıb sanki imtihan nəticəsində bağlayırıq. Yəni, imtihanlarla bağlayırıq. Əslində isə söhbət o imtihana qədər mövcud olan proseslərin, tədris prosesinin keyfiyyətinin yaxşılaşdırılmasıdır. Orada innovasiyaların tətbiqidir, yeni texnologiyaların istifadədir, interaktiv sistemlərin tətbiqidir, dərsliklərlə təmin olunmadı. Bütün bunlara diqqət yetirmək zəruridir. Və istərdim ki, auditoriyamız qoşulsun bizim söhbətimizə. Auditoriyada xaricdə təhsil almazdan əvvəl burada təhsil alıb xaricə gedən tələbələrimiz iştirak edirlər. Onların fikrini öyrənək. Buyurun. İlqar Fərzəliyev, Azərbaycan Dövlət İqtisad Universitetində təhsil almışam, Kommersiya Fakültəsi üzrə, ixtisas üzrə. Təhsilimi başa vurduqdan sonra Litvada Kaunas Texnoloji Universitetində magistratura pilləsində təhsil almışam. Azərbaycanda təhsil almışsınız, təhsilinizi davam etdirmişsiniz Litvada. Sizcə, ümumiyyətlə, fərqlər nələrdədir tədrisdə və üstünlüklər nələrdədir? Buna münasibətinizi bilək. Belə deyək də, deməzdim ki, təhsil sistemində Azərbaycan hansı ölkədən çox geri qalır. Sadəcə, müəyyən prosedurlar konsepsiyanı oxunub sonra hərəkət olmalıdır. Sistemə keçməmişdən qabaq ilk öncə onun konsepsiyasını bilmək və kadrlar yetişdirmək lazımdır. Litva, bəli, 15 Sovet İttifaqı ölkələri arasında, deyərdim ki, təhsil sistemində birinci yerdədir Litva. Orada Bologna sistemi belə, mən bir balaca məlumat verim, necə tətbiq olunur. İlk öncə akademik sistemlər yaradılır. Məsəl üçün, mən oxuduğum Texnologiya Universiteti, Kaunas Texnologiya Universiteti, orada Mono, Keto və Moodle kimi akademik sistemlər var. Bu sistemlər niyə fəaliyyət göstərir? Tələbələr ödəniş eləyir, təhsil haqqına ödəniş eləyir və ödədiyi məbləği görə bilir. İmtihan verir, imtihanı hansı fənlərdən imtihan veriləcək, midtermlər və final examdan toplanılan ballar bura daxil olunur və tələbə çox rahatlıqla öz parolunu, istifadəçi kodunu daxil edərək bütün bilgilərə sahib ola bilir. Eləcə də semestr boyunca bütün məlumatlar, bütün fənlərdən materiallar yerləşdirilir və tələbə asanlıqla onları götürür. Fərqlər var. Nədir fərqlər? Mən deyim. Bir balaca Avropada yetişən, Avropa mühiti görən tələbələr daha azaddılar, daha sərbəstdilər. Eləcə də universitet daxilində professorlar arasında belə bir dostluq münasibəti var, yaxınlaşma. Yəni, istədiyin an zəng edibmi, e-mail göndəribmi, ya məsləhətmi, yəni çox rahat şəkildə gedib məsləhətlər ala bilərsiniz. İstənilən professordan. Fərq yoxdur həmsinin, siz universitetin tələbəsisiniz və yaxud yox. Yəni, bir ixtisas üzrə yetişmiş müəllim, professor varsa, siz müraciət edə bilərsiniz ona. Belə deyək, bir balaca inkişaf olunmalıdır mənim fikrimcə, Bologna sistemi. Tələbələrə biraz azadlıq verilməlidir. Məsəl üçün, mən oxuyanda dərsə gedirdim, leksiyalara gedirdim. Orada məcburiyyət yoxdur. Onsuz da həmən materiallar sizə akademik sistemdə verilir və əgər progressiv tələbəsizsə, öz üzərinizdə çalışırsınızsa, yəni belə bir tələbə imtihanlarda da yüksək nəticə toplamağı bacaracaq. Sadəcə bizim gənclərdə, Azərbaycanda yeni yetişən gənclərdə bir balaca təhsil istiqamətində, təhsil yönümlü fikirlərində dəyişiklik olmalıdır. Ona da cəmiyyət, birinci növbədə ailə, ikinci növbədə cəmiyyət təsir edir. Çünki uşaq, yəni tələbə başqa bir mühit görmür ki, ya ailədən məcburiyyətdən doğan belə bir şeydir, ya məcburiyyətdən doğan bir addımlarla hərəkət edir, ya da cəmiyyətdə oturub durduğu əhatədə oradan görür. Təhsil almaq istəyən tələbə hər şəraitdə təhsil alacaqdır, yəni uğurla başa vuracaqdır. Azərbaycanda kifayət qədər hər şey inkişaf eləyir və kifayət qədər hər bir şeydə məlumat var, sadəcə kadr azlığına, kadrlara ehtiyac var, kadr azlığı görsənir, açıq aydın. Kadr çatışmamazlığı, bəli. Çox sağ olun və istərdim ki, bir məsələyə adətən tələbələr daha çox irad bildirirlər ki, başqa ölkələrdə mühazirə dəftərinə qiymət verilmir, amma bizdə isə 5 bal tələbənin mühazirə dəftərinin səliqəsinə, orada olan mühazirələrə, yəni belə bir məsələdən bəzən tələbələr narazılıq edir və müəyyən bir faiz dərsdən qalırsa, davamiyyət yerində deyilsə, o tələbə imtahana buraxılmır. Belə hallar necədir orada? Azərbaycanda davamiyyətə və leksiyalar ərzində, seminarlar ərzində götürülən notlara, belə deyək, haradasa məcburiyyət var. Yəni, müəllim məcbur eləmir, sadəcə müəllim tələbəyə qayğıdan irəli gələrək, yəni bilir ki, onsuz da tələbə not götürmürsə və belə bir sistem mövcud deyil ki, tələbə onu azad şəkildə gedib haradansa tapacaq, haradasa müəllim tələbəyə
işlədi. Məcbur edə bilər bunu. O da qayğıdan irəli gələn bir addımdır. Litvada belədir. Tələbə dərsə gedirsə, not dəftəri var əlbəttə ki, olur. Bütün leksiya müəllimin dediyi hər kəlməni yazmaq məcburiyyətində deyil. Sadəcə orada müəyyən notlar, özünə lazım olan notlar götürür və o notları da midtermlərdə və yaxud final examlarda da uğurlu şəkildə istifadə edə bilər. Buna da şərait yaradılır. Amma Azərbaycanda yox ki, tələbə hansısa məlumatı, hansısa materialı götürsün və azad şəkildə imtihana girsin. Buna heç bir universitet məncə göz yuma bilməz. Düzgün də bir addım deyil. Çünki onda nə dərs boyunca gedilən, verilən materialların, keçilən dərslərin keyfiyyəti olmaz. Nə də gələcəkdə hansısa bir kadra belə ümid bəsləmək məncə düzgün deyil. Yəni bu məsələlərdə biraz səbəsli bir balaca davamiyyətdə məncə problemlər var Azərbaycanda, olmalıdır da, qorunmalıdır, tələbə dərsə gəlməlidir. Amma leksiyalarda məncə məcburiyyət olmamalıdır ki, tələbə not götürsün və yaxud götürməsin. Onu hardasa görsənir, var. Məsələ burasındadır. Buyurun, İbrahim Əli, buyurun, fikriniz var. Məsələ burasındadır ki, bu təhsil elə bir şeydir ki, o ictimai həyatın bir hissəsidir. Və onu başqa sahələrdən təcrid eləmək, onlardan ayırmaq, onlardan kənarda bu məsələni izah eləmək mümkün deyil. Başqa sahələrdə olan problemlər istər-istəməz burada da özünü göstərir. O cümlədən təhsilə təsir edən problemlər bizim müxtəlif sahələrdə olan çətinliklərimiz, gəlib çıxdığı bu səviyyə özünü göstərməkdə davam edir. Birdən-birə elə deyil ki, götürəsən təhsil sistemində Litvanın qaydalarını tətbiq eləyəsən, Almaniyanın qaydalarını tətbiq eləyəsən işləsin. Məsələ burasındadır ki, bunlar bir-biri ilə çox sıx şəkildə bağlıdır. Tələbə gəlir, ali məktəbə qəbul olur, oxuyur və nəzərində tutur ki, hardasa gedib işləyəcək. O anlam Azərbaycan müasir səviyyəsində təsəvvür düzgün aydındır mı? Mən çox böyük şübhə eləyirəm. Buna çox vaxt tələbələrin böyük əksəriyyəti onu təsəvvür eləyə bilmir. Ona görə deyirdim, anlam məsələsi vacibdir. Təhsilin fəlsəfəsi dəyişməlidir. Mən ona görə bir dənə məsələ ilə müqayisə eləmək istəyirəm. Sizin hər biriniz ola bilsin və yaxud müəyyən, hər halda bir 90-95% tələbə ali məktəbə girməmişdən öncə gedir repetitor yanına. Və heç bir tələbəni orada danlamırlar ki, dərsdən qalmışsan. Heç bir tələbəni orada məcbur eləmək istəyirəm, sən oxu. Çox az olar. Tələbə pulunu versin, repetitor yanına gelsin, hazırlıqsız getsin. Onlar canlarını qoyurlar ki, qarşıda konkret məqsəd var və o məqsədə çatmaq üçün bu səviyyəni əldə eləməlidirlər. Mən elə gəlir ki, ali məktəbin də nə vaxt ki, məqsədləri daha aydın olacaq və tələbə qarşısına qoyduğu məsələləri çatmaq üçün gedəcək nəyi almaq artıq özü üçün aydındır. Onda modul sistemi də çox gözəl işləyəcək, konkret məqsədə yönələcək. Onda həmin o məsələlər də yavaş-yavaş aradan qalxacaq. O ki, qaldı bugün standartlar arasında, müəyyən müxtəlif universitetlər arasında eyni cür tətbiq olunmaması məsələsini, bu zaman məsələsidir və tədricən aradan qalxmalıdır. Şübhəsiz, o məsələlər də bir gün həll olunan şey deyil. Biz də onu deyim, Azərbaycan təhsil sistemi, bəzən biz çox tənqidi yanaşırıq özümüz təhsil sistemini və təbiidir, eləməliyik bunu. Ancaq bizdə də nə faktı deyim ki, çox qəribədir, bizim o xoşumuza gəlməyən təhsil sistemindən çıxmış tələbələr gedib Avropada 2 ildən sonra birinci tələbəyə çevrilirlər, birinci mütəxəssisə çevrilirlər. Çox mən müşahidə eləmişəm. Ola bizim mən kənardan müşahidə, siz daha yaxşı bilirsiniz. Ancaq doğrudan elədir. Bizim tələbələr buradan gedirlər, İqtisad Universitetini qutarmış tələbələr tanıyıram ki, bu saat onları buraxmırlar gəlməyə ki, yox, sən gözəl mütəxəssisən qalmalısan. Bəlkə İbrahim əlim, burada yaradılan o mühit həmin o tələbələrin üzə çıxmasına, o bacarıqların daha yaxşı göstərilməsinə şərait. O da təsir eləyir. Sonra onlara verilən dərslərin keyfiyyəti də təsir eləyir. Tələbə gedib yeni mühitə düşəndə artıq o boşluqları doldurmağa məcbur olur. Burada ala bilmədiyini gedir orada, vaxtını sərf eləyir, kitabxanada oturur, kompüter arxasında oturur, gedib başqası kimi gəzib eləmir, diskotekalarda iştirak eləmir, oturur. Onu, o itirilmişi orada qazanır. Əgər tələbə 18 yaşından yuxarıdırsa, yəni bu insan artıq özünü dərk edirsə, şüuru sürətlə, mən tələbəyəm, mən təhsil almağa gəlirəmsə, qarşılıqlı şəkildə müəllim ondan tələb eləməlidir ki, sən mənim dərsimdə iştirak elə. O, özü can atmalı dərsdə iştirak eləməyə, o, özü orada iştirakda nəsə öyrənməyə. Demək, haradasa bir problem var ki, bəlkə ola bilsin, bu müəllimlərin tələbəni dərsdə çəkmək. O tələbədə maraq yaratmaq, tələbə fikirləşsin ki, doğrudan mən bu dərsdə iştirak eləmirəmsə, mən nələrisə itirirəm. Yəni, məsələnin bir obyekt-subyekt məsələsi var. Hansısa məsələnin kökündə bir problem var və bu problemi tapmaq lazımdır deyə düşünürəm.
Nədədir konkret olaraq? Bizim ali məktəblərin əksəriyyətində bunu qeyd etmək lazımdır. Maddi texniki baza çox zəifdir. Vahid dərsliklər yoxdur. Dərsliklərə uyğun tədris proqramları, dərs vəsaitləri, metodik vəsaitlər, internetdə tədris proqramının yerləşdirilməsi, mühazirələr, ayrı-ayrılıqda bütün məlumatlar bizdə çox zəif haldadır. Bunlar hansı ki, təhsildə o dediyimiz kimi yüksək səviyyədə bilik əldə etmək üçün təhsilin keyfiyyətində böyük rol oynayır. Həm də tələbənin dərsə maraq məsələsi sözsüz ki, Orxan, bu da əsasında budur. Bu bir iki məqama toxunmaq istəyirəm. Burada çox çox maraqlı bir məsələ toxunuldu. 30% tələbə əgər tədris olunan fənnin 30%-ni buraxardısa, o imtahana buraxılmırdı həmin fənnən. İndi o yeni tələbələri nəzərə çatdırmaq istəyirəm. Ümumiyyətlə, bütün bizi dinləyənlərin də nəzərə çatdırmaq istəyirəm ki, o artıq 30 yox, 25% yenib. Yəni ki, 25% buraxan artıq imtihana buraxılmayacaq. Və belə hesab edirəm ki, bugünkü günümüz üçün o çox düzgün bir... Yəni növbəti... Bəli, düzgün haldır. Yeni əsasnaməyədə edilən düzəlişlərdən biri odur. Yəni, tələbə əgər kesilən dərslərin 25%-ni buraxarsa, o imtihanlara buraxılmır. İmtihanlardan xaric olur. Yəni, indi hələ ki, tətbiqinə başlanılmayıb bunu. Xeyr. Yəni, indi 30%-dir. Amma 25% azaldır və bu tələbələrin dərsdən yayınmasının qarşısını almaq üçün edilən bir addımdır. Mən belə hesab edirəm ki, burada həm tələbələr dedi, həm bizim hörmətli müəllimlərimiz qeyd elədi. Məsələ burasındadır ki, bəli, təhsilin fəlsəfəsi dəyişməlidir. Bizdə təhsilə bir kult var. Təhsilə qarşı bir kult var. Valideyn hesab edir ki, əgər bunun evladı ali məktəbə daxil olmursa, bu çox böyük faciədir. Yəni, onun birinci növbədə qabiliyyətinin olub-olmamasına baxmırlar. Ki, bu qabiliyyəti var, hansı istiqaməti bunu yönəltmək lazımdır. Yəni, ona görə də bugün Azərbaycanda o texniki peşə məktəbləri çox pis vəziyyətdədir. Çünki biz onları diqqətdən kənarda buraxdıq. Və bu baxımdan bu bir. İkincisi, bizdə bəlli sayda son dövrdə özəl ali məktəblər yaranıb ki, o özəl ali məktəblərin indi gizli deyil. Etiraf eləmək lazımdır ki, müəyyən mənada öz yanaşmaları var. Kredit sistemində də öz yanaşmaları var. Ümumiyyətlə, tədrisin təşkilində də və s. və iləxir. Və bu baxımdan indi elə yeni strategiyada da o qeyd olunur ki, ölkədə yeni kateqoriyalı universitetlərin yaradılması, yəni milli universitetlər, ondan sonra bir qədər ondan aşağı təbəqəli universitetlər, belə bir universitetlərin özünün o bölünməsində yeni yanaşma həyata keçirir. Mən elə hesab edirəm ki, bəli, bu olmalıdır, ona görə ki, o necə biz Oxfordu, necə Harvardı, bütün dünya belə Qabaqçı bu universiteti qeyd etdiyi kimi, Azərbaycanın da özünün bilə universitetləri olmalıdır. Yəni, bu təbəqələşmə zərurdur və yeni təhsil sistemində bu nəzərə alınır. Mən bir şey burada, bir şey məsələni də qeyd eləmək istəyirəm. Müdafiə müəllim də qeyd elədi. Bəli, kredit sisteminin ən başlı cəhətlərindən biri tədris planlarının unifikasiyasıdır. Tədris planlarının eyni standart baxımından tərtib olunması ona eyni standart baxımından yanaşmalardır. Və burada fənlərə də bəli, bəli. Nəzər salmaq lazımdır. Bu gün üçün fənləri... o proseslərdə mən yaxından iştirak edirəm, ona görə deyirəm. Bu gün üçün bəli, Turizm Universitetinin tədris planını qaldırsaq və İqtisad Universitetinin tədris planlarını qaldırsaq, görərik ki, artıq o eyniləşmə özünü göstərməyə doğru gedir. Amma bu tam nail olunmayıb. Yəni, bax, o mobilliyin baş verilməsi mühim səbəblərindən biri də odur. Yəni, tələbə bir universitetdən başqa universitetə keçərkən küllü miqdarda onun fərq imtihanları çıxır. Uyğunlaşma, olmasın deyə uyğunlaşma olmalıdır. Bax, bunu eləmək lazımdır. Bundan başqa, orada kredit sistemində ən mühim məsələlərdən biri yenə də seçim problemidir. Tələbələrin universitetə daxil olarkən müəllimləri seçmə problemidir. Biz buna nail ola bilməmişik. Çünki nə o sayda, o keyfiyyətdə müəllim var, nə onu seçmə qabiliyyətinə qadir olan tələbəni seçim üçün hazırlaya biləcək mexanizm. İşlək mexanizm də yoxdur. Ona görə də bu prosesə də biz diqqət yetirməliyik.
son dövrlər əlaçı tələbələrin sayı çox azalıb. Azalıb, düzdür. Yəni bu sistem tətbiq olunandan sonra tamamen o doğru. Biliyin qiymətləndirilməsində müəyyən problemlər var. Mən istərdim ki, əsas məsələ nəyə toxunmaq lazımdır? Hər bir universitetin müxtəlif formada bu biliyi qiymətləndirirlər. Düzdür. Və bir müəllim yoxlayanda bir qiymət yazır. Həmin o iş təzədən sürəti çıxarılır, bir başqa müəllimə verəndə bir başqa qiymət yazılır və beləliklə arada tələbə konkret görür ki, mən haqsızlıqla qarşılaşmışam və bir universitetə bir inam deyək, azalır. Müəyyən dərəcədə mənim biliyim düzgün qiymətləndirilmirsə, mən niyə özümü çox yorum deyə problemlər. Yəni bunun bu bir konkret meyar varmı? Mən olarsa, olarsa üzr istəyirəm. Deməli İqtisad Universitetində tətbiq olunan bugünkü sistemdə əvvəl də qeyd etdim. Tam kompüterləşmiş sistemdir. Yəni tələbə imtahana qədər 50 balını toplayıb, 50 bala qədər toplamaq səlahiyyəti imtahana qədər tələbədədir. Bura daxildir, biraz qabaq qeyd olunduğu kimi, həm dərsə davamiyyət, həm dərslərdə onun cavabı, o müəzzərənin yazmaq, o dəftər məsələsi bizdə yoxdur. Yəni, davamiyyətdir, dərsləri onun davamıdır, kurs varsa kursudur və s. Deməli, bu 50 balı toplayan sonra 50 balla tələbə 50 balla tələbə girir imtahana. Və girir imtahana 50 bal da oradan toplama səlahiyyəti var ki, 50 balını da toplayıb və zəruri müxtəlif yığdığı ballara uyğun olaraq qiymətləndirilir. Və burada indi mövcud olan qiymətləndirməyə görə haqlı qeyd edirsiniz. Onun mən hesab edirəm ki, orada bir konkretlik yanaşma lazımdır. Yəni 91 baldan yuxarı bal yığarsa 91. Bu zaman əla qiymətlənir. Və orada var yaxşı, çox yaxşı, kafi və əla. Kafi qənaətbəxş. Yəni bunun özündə müəyyən dəqiqliyə ehtiyac var. Bu bir. Bir də qiymətləndirmədə mən hesab edirəm ki, yenə də deyirəm, qiymətləndirmədə hazırda bir mexanizmə yanaşma düzgün deyil. Yəni o yoxlama sistemi ki, siz dediniz ki, bir müəllim yoxlanda bir qiymət olur, müəllimdə qiymət. Məsələn, bizdə o yoxlama yoxdur. Magistr pilləsində düzdür, yazılı test imtahanı var. Ancaq bakalavriyat sistemində əksəriyyəti kompüterləşib. Kompüterlə gedir imtahanlar, ancaq balı kompüter verir. Və əlim əlim, bu bəzən bunun mahiyyətində biz o qədər də açıqlaya bilmirik ki, bəzən müəllimlərimiz deyir ki, biz və yaxud universitet rəhbəri deyir ki, biz kompüteri tətbiq etməklə, biz müəllimlə tələbə arasında, yəni o obyektivliyi təmin eləmək, yəni müəllimi tələbədən ayırmaq və onun biliyini düzgün qiymətləndirmək. Bəzi universitetlər də var ki, həmin universitetdə dərs deyən müəllim, mühazirəni deyən müəllim, seminar deyən müəllim, qalın bir kənarda onun da öz üstünlüyü başqa bir müəllim gəlib bu fənni yoxluyor ki, obyektivlik təmin olunsun. Amma bəzən elə olur ki, və həmin o müəllim həmin o ixtisas üzrə illər də dərs deməyib. Həmin o sahə üzrə illər də dərs deməyib. Amma bu müəllimi çağırırlar ki, gəl bunu yoxla. Bu zaman itirən kim olur? Bilirsiniz, mən xaricdə İngiltərədə oldum. Açıqını deyim ki, orada Cambridge Universitetində də oldum, Essex Universitetində də oldum. Bir sıra digər universitetlərin təcrübəsində də bu kredit sistemində tanış oldum. Doğrudur, əsasən magistratura pilləsinə daha çox yanaşdım. Orada test sistemi yanaşma tamam başqadır. Tələbə gəlir imtihana. İmtihana gələndə buna 1000 test vermirlər. Buna təhlif eləyirlər 5 test. Və hər 5 testin biri 10 bənddən ibarətdir. Və daha doğrusu 5 bənddən ibarətdir. Onun hər birinin özünün mürəkkəblik dərəcəsi var. O testdə bir sual var 20 baldır, bir sual var onun cavabı 5 baldır. Yəni ki, mən elə gəlir ki, gələcəkdə bütün bu proseslər bizdə də tətbiq olunacaq. Amma hələlik bu kütləvilikdən ki, biz qaça bilməmişik, o kütləvilikdən öncə qaçmaq lazımdır. Yəni, kredit sisteminin dərininə tətbiqi artdıqca, mən elə gəlir ki, o sistemlərdə o sistemlər özünü doğrulduza. İndi düzdür, deyirlər, bəzən söz-söhbət gəlir ki, bu kredit sistemi nədir, bundan qayıtmaq lazımdır, bizim yaxşı sistemimiz var idi, akademik sistemimiz var idi, çox belə söz-söhbətə rast gəlinir. Ancaq mənə elə gəlir ki, bunlar hamısı mütərəqqilikdən qaçmaqdır. Sadəcə olaraq,
onun keyfiyyətli və əsasnamiyə uyğun olaraq tətbiq olunmasını həyata keçirmək lazımdır. Yəni bu sistemi tətbiq edib kifayət qədər nailiyyət kazanan ölkələr var. Demək biz bunun tətbiqində Baloniya prosesində bir dənə obyekt-subyekt məsələsi mən bayaq dedim. Kimdir təhsilin obyekti, kimdir subyekti? Orada belə yazdı, onun əsasnaməsində yazılıbdır ki, Baloniya prosesinə əsasən təhsil müəllimin üstün olan sistemdən tələbənin üstün olan sistemə keçilməsidir. Yəni, tələbənin istəyi maraqlıdır. Burada əsas məqam ondan ibarət ki, tələbə alıcı kimi burada çıxış edir və o seçə bilir. Hansı ixtisas seçəcək, hara qəbul olacaq, hansı keyfiyyətə təhsil alacaq, onunla qani olacaq, olmayacaq. Bunu artıq tələbənin maraqları müəyyənləşdirir. Bu da bağlıdır yenə də əmək bazarı ilə. Tələbə gəlmir, gedir, hansısa bir universitetə qutarsın ki, bunun prestiji çoxdur. Tələbə o, bu və ya digər universiteti ona görə üstüdür ki, mənə bu ixtisası qazanıb bu sahədə fəaliyyət göstərmək və bu mənsəbi tutmaq istəyirəm. Bax, əsas o müəyyənləşdirənlər də onlandır. O maraqlar da oradan ileri gəlir ki, artıq bunu məcbur eləmək, dərsə qovmaq, tələb eləmək ki, sən dərsə gəlirsən, gəlmirsən, ehtiyac qalmır. Mən yadımdadır, bir dəfə Avstriyada Krems Universitetindən getmişdik, dərsin birində iştirak eləyirdik. Oturmuşduq, qulaq açırdıq, müəllim dərs keçir. Uşaqlar da çox qəribədir, yemək içməklərini də gətiriblər orada. İstəyəndə su içirlər, istəyəndə yemək yeyirlər. Arada bir tələbənin biri yığışdı, sumkasını getdi. Üstündən bir 15 dəqiqə keçəndən sonra tərzdən qayıtdı, gəldi oturdu yerinə, çıxdı, getdi. Nəcə, dərs qutardı, sonra o dərs deyən müəllimlə biz söhbət eləyirik. Dedi, niyə görə bu getdi, bu necə qayıtdı? Dedi ki, azaddır da, o gəlib pulunu verib oxuyur. Biz ona məhdudiyyət qoya bilmərik ki, sən buradadır, otur, oturma. Bəs getdi, o niyə qayıtdı? Deyir, o pulu verir, baxı. Olub üçün ona görə getdi ki, onun getdiyi iş dərsdən vacib idi. Və ona görə qayıtdı ki, o işini həll elədi, tez qayıtdı, gəldi. Çünki buradakı işinə görə o pul ödəyib, yaxud onun məqsədinin bir hissəsidir. Yəni, münasibət dəyişir. Yoxsa o qaybı artırmaqla, azaltmaqla, bilirsiniz, yenə deyirəm, o kompleks başdan ayağa təmin olunanda tələbənin də münasibəti dəyişir, tək şuur deyil. Tək şuur deyil. Burada məhz maraqlardır. Mənim marağım odur ki, bu ixtisası qazanım. Buradan istədiyim biliyi alım. Özəl universitetlər var ki, artıq nəinki ölkəmizdə, kənarda da tanınıbdır. Artıq onlarda mexanizmi qurulubdur. Nə üçün qurulub? Çünki onların rəhbərliyi o prosesi bilir. Burada şəffaflıq tamam, bambaşqadır. Onların maraqları təhsil sisteminin hansı dərəcədə müsbət yerinə yetirilməsidir. Deyə bilərəm ki, bakalavr təhsil sisteminin üzərinə düşən tələblər, magistr üzərində düşən tələblər, onları araşdırmaq, magistr hansı ixtisaslarda, hansı ixtisasın istiqamətlərində necə davam eləmək, daha doğrusu tədris proqramları, vahid tədris proqramları yox dərəcəsində. Keçmiş hətta elə ali məktəblərin deməli, elə ixtisasları var ki, keçmiş 60-cı ildən, 65-ci ildən, 70-ci ildən qalan 5 illik proqramlarda ancaq üzü dəyişilibdir. Bakalavr təhsil pilləsi. Bakalavr böyükdür orta məktəb və yaxud da kollec, texnikum desək, texnikum kiçikdir bizim 5 illik. Deməli, həmin magistraturanın və yaxud da magistraturanın saatları o 5 illikdən verilir. Daha doğrusu, bakalavr müəyyən qədər cobu səslənmir. Na tamamalı təhsildir, müəyyən qədər sadələşir. Əksinə, indi ali məktəblərinin əksəriyyətində nəinki sadələşmə gedib, həddindən artıq ağırlaşma da gedib. Ona görə də ali məktəbdə bu sistemin, yəni tədris planı, tədris proqramı ilə uyğun sərt, ciddi məsələlər qoyulmalıdır bu məsələlər. Çünki əsas bu məsələləri həll edir. Yerdə qalan məsələlər mexanizmi düzələndir. Nə üçün? Çünki Baloniya prosesinin prinsiplərindən biri də diploma əlavədir. Diploma əlavə nə deməkdir? Diploma əlavə o deməkdir ki, sənin deməli, diploma əlavə tədris planı, tədris proqramı, xaricdəki uyğun tədris planı proqramına
hansı dərəcədə o sənədlərə uyğunlaşmalıdır. Tamam, bu məsələlərdən həll olunmalıdır. Tamam, bu məsələlər qalxmalıdır. Yəni əsas muxtariyyətdir, mabillikdir. Mən sizə deyim, bunlar eşidirsiniz, işiniz dərəcəli məsələlərdir. Bu məsələlər lazım olan məsələlər qabarmalıdır. Nədən öyrənirəm və necə öyrənirəm? Birinci, buna diqqət yetirib sonra digər məsələləri nəzərdə saxlamaq lazımdır. Və istərdim ki, yenidən auditoriya bizim söhbətimizə qoşulsun. Buyurun. Salam, hamınızı salamlayıram. Fransada Tuluza şəhərində, Tuluza 3 Universitetində magistr pilləsində təhsil almışam və hazırda paralel olaraq orada doktorantura pilləsində də qəbulum reallaşıb və hazırda təqaüd proqramını gözləyirəm. Və eyni zamanda da tədqiqat sahəmdən asılı olaraq universitetdə istəyir müəyyən bir fəaliyyətim, bir pedagoji tam deməz müəyyən bir fəaliyyətim və tədqiqatçı kimi iştirak edirəm. Amma 3 il müddətində sırf Bologna prosesi necə olmalıydı, Azərbaycanda necə tədqiq olunması nəzərdə tutulmuşdu, bu proqram üzrə təhsil alıb imtihan vermişəm və sonradan işləmişəm. Problemlər nədən ibarətdir? Müəllim subyektiv və obyektiv məsələlərdən bəhs etdi, eyni zamanda qayb məsələlərinə, yəni davamiyyət məsələlərinə gəldikdə, Avropa təhsil sistemi necədir? Orada kim hara istəyir, ora qəbul olur və istədiyi yerə girdiyinə görə də dərsi oxumağa maraqlıdır. Dərsə, yəni davamiyyət məsələsi problemi yoxdur, sadəcə olaraq insan gəlib iştirak eləmək istəyir. Bizdə biraz fərqlidir, çünki bəzən tələbələr istədiyi yerə girə bilmədikləri üçün gələcək perspektivə o qədər də inamlar olmur. İkinci digər problem var. Ən böyük problemlərdən biri hesab olunur bəzən bu. Digər bir neçə problemlər var. Düzdür, razıyam, birdən-birə Bologna sisteminin elementlərinin olduğu üçün bizə tətbiq eləmək mümkün deyil. Çünki kadr çatışmamazlığı var, maddi texniki baza çatışmamazlığı var. Amma bu demək deyil ki, irəliləyə bilmərik. İndinin özündə, məsələn, Avropada təhsil sistemində necədir? Biz imtihanlarda semestr imtihanı ərzində verdiyimiz kurs işlərinin qiymətləri növbəti ikinci pillə imtihanın müəyyən bir faizini təşkil edir. Məsələn, indi kollokumlar təşkil olunur, sizin imtihana qədər bal toplayırsınız, təzədən bir də 50 bala qədər imtihan toplamalısınız. Bu da bir növ o sizin dediyiniz o çox yaxşı, yəni o əlaçılıq təqaüdünə düşməkdə problem yaratmanın əsas səbəbi odur ki, həddən artıq yüklənmə olur. Yəni, yaxşı olardı ki, sözsüz ki, bu fənlərin ağırlıq dərəcəsində asılı olaraq o faiz məsələsi nəzərə alınsın. Elə fən var ki, məsələn, o qədər ağırdır ki, kollokumların nəticələri müəyyən faiz təşkil edir, üstə gəl müəyyən təcrübələr müəyyən faiz təşkil edir, üstə gəlinsin sizin verəcəyiniz o maksimum 50 bal imtihanda müəyyən faizi toplananda həm tələbə semestr ərzində öz qiymətlərini nəzarət edir, görür, müəyyən qədər optimist ideyalar formalaşır və asanlıqla imtihanı verə bilir. İkinci problem, qaldı ki, o müəllimlərin dərs demə prosesi. Əgər biz təhsil sistemində müəllimlərin tələbələrə dərs demə metodlarına düzgün islahatlar aparsaq, bizim sabah 25%, 30% kimi təhlükəmiz olmaz. Yəni, tələbə istədiyini dərsdə ala biləcəksə, yəni bu, ola bilsin ki, siz çox gözəl bir mütəxəssissiniz, yaxşı bir dərs deyirsiniz, amma onu düzgün formada çatdıra bilmirsiniz. Məsələn, proyektorlarla prezentasiyalar vasitəsilə dərs demək olar. Bu, Avropada bu dəqiqə normal bir haldır. Yoldaş, əsas tələblərdən biridir. Yəni, yoldaş modul, moduldan bəhs etdi, bizdə də Tuluzada, məsələn, universitetdə modul sistemi var idi. Amma orada qəti, yəni o demək deyil ki, müəllim hökmən ora mühazirələri yükləməli idi. Elə biriz necədir? Siz dərs deyəndə, mən bunu tutor təcrübəmlə müqayisə əsasında deyirəm, siz dərs deyəndə dərsi elə şəkildə deyə bilərsiniz ki, əsasnamədə bir qeyd var. Bəlkə də bəzi adamların yəqin ki, diqqət yetirmişsiniz. Yazıb ki, mühazirə mətnlərinin tərkibi tələbənin imtihan verilməsi üçün yetərli olmalıdır. Amma burada heç də yazılmayıb ki, o 100% tamamilə detallı orada informasiya olmalıdır. Orada baza olmalıdır ki, tələbə gedib keçə biləcək. O bazanı biz ora qoyanda, yəni müəllim bazanı verir, tələbələr əvvəlcədən o elektron mühazirə məsələn əldə edir, dərsə gələndə müəllim artıq daha geniş, daha ətraflı danışır. Tələbələr görürlər ki, oxuduqları materialla mümkün deyil yüksək qiymət əldə eləmək. Yə gedib kitabxanalarda küllüm qədər də məlumat götürməlidir, dərslərin sıxlığı ilə isə kitabxana biraz o qədər də uzlaşmır. Artıq istər-istəməz siz dərsə cəlb olunursunuz və dərslərdə iştirak edirsiniz. Nəticədə o qayıb məsələsi problemi həll olunur. Əks halda biz bu formada davam edəcəyik. Və nəhayət bir formada Bologna sistemindən məsələn, bildiyimiz kimi 3 qrup fənlər var da. Məcburi arzılığı müəyyən olunan, məcburi arzılığı müəyyən olmayan və seçmə fənlər. Bu nə deməkdir?
Bu deməkdir ki, tələbə müəyyən qeyd olunmuş fənlər vardır ki, onları vermədən növbəti pillərini seçə bilməz. O biri fənləri isə artıq öz fərdi tədris planına uyğun istəyir birinci semestr, istəyir ikinci semestr. Müvafiq olaraq seçir və seçmə fənlərdən seçim eləyir. Biz onu bugün eləyə bilmirik. Bununla problem oldu ki, iki növbəli təhsil sistemindəyik. İki növbəli təhsil sistemi, yəni iki növbədə uşaqlarınla dərsə gəlməsi imkan vermir ki, kəsirə qalan yaxı qrupu seçən yerləşdirsin uşaqları. Amma oradan ikinci problem çıxır. Müəllim kadr ehtiyatı kifayət qədər deyil ki, lazım qruplar formalaşsın. Hamısının, yəni deyirik, amma günahlandırmaq olaraq, konkret olaraq Təhsil Nazirliyini və yaxud konkret universiteti günahlandırmaq olmaz bunda. Sadəcə olaraq, indiki durumda, dediyim kimi, o fən hansı ki semestr ərzində dərslər keçirik, o imtihan ballarının əvvəzində toplanılır. Onunla biraz yüngülləşdirmək olar ki, tələbələrin biraz ağırlığı azalsın, eyni zamanda təhsilin keyfiyyəti artsın. Və tədricən artıq əlimizdə olan imkanlardan düşünürəm ki, başqa bir addımlar atmaq olar. Çox sağ olun. Buyurun. Deyirik keçid mərhələsi yaşlıdır və yaxud da ki, Azərbaycanda yəni tələbələrdə müəyyən problemlər var və yaxud da ki, müəllim kadr çatışmamazlığı var. Lakin deyək ki, belə özəl universitetlərdə Azərbaycandadır, keçid mərhələsindədir, digər dövlət universitetləri. Nə üçün bu özəl universitetlərdə bu dərəcədə sürətli gedir və yaxud da ki, eyni tələbədir orada daha marağı olur yəni dərslər üçün, lakin dövlət universitetlərində Boloniyadan söz belə gedə bilmir? Çox gözəl məsələyə toxundu bizim qızımız. Məsələ burasındadır ki, Azərbaycan dövləti hətta ən çətin anlarında belə dedi ki, o iki pilləliyə keçilmişdi 1993-cü ildə. Bu proqramları həyata keçirmək əzindədir. Və çox gözəldir ki, bugün o iradə hər an ifadə olunur. 2005-ci ildə keçəndə Boloniya prosesi çox adamın təsəvvürü yoxdur, Azərbaycan dövləti seçmişdir. Və bugün də dövlət proqramlarının həyata keçirilməsi, təhsil strategiyasının hazırlanması və bugün həyata keçirilmək üçün ortalığı qoyulması çox vacibdir. Və bir məqama diqqət yetirmək istəyirəm. Çox gözəl haldır ki, bizim müqayisə eləmək imkanımız var. Onun özü üstünlükdir. Digər tərəfdən, Azərbaycandan hər il xarici ölkələrin universitetlərinə bir Azərbaycanın ən çox tələbəsi olan universitetlərin tələbəsi qədər tələbə qəbul olunur. Bunu hər ölkə eləmir və hər ölkə eləyə bilmir. Azərbaycan 2000-dən artıq tələbə xarici gör. Elə bir dənə də universitet orada oxuyurlar. Və biz gözümüzü onlara deymişik ki, onlar həmin o yenilikləri bizə gətirəcəklər. Biz bir-birimizi tənqid eləyəcəyik, tənqidi qəbul eləyərik. Ancaq əsas məsələ odur ki, o yeniliklər gəlir. Və Azərbaycan dövlətinin bugün tutduğu yol həm xaricdən təcrübənin gətirilməsi, həm bizim mütəxəssislərin orada yetişib o abhavanın, o mühitin, o şəraitin bura gətirilməsi. Digər tərəfdən ölkə ali təhsil müəssisələrində keçirilən islahatlar əminlik yaradır ki, doğrudan da biz düzgün yoldayıq və biz gəlib o deyilən məqsədə çatacağıq. Ancaq bunun biraz gecə tezi var, bunun biraz çətinliklər olan məqamı var, yəqin ki, o da yavaş-yavaş aradan qalxacaq. Çox sağ olun, təşəkkür edirik. Bu sahədə kifayət qədər araşdırmalarınız var. Əli müəllimin, eləcə də İbrahim müəllimin, müdafiə müəllim sizin, yəni kitab müəllifləriniz, Boloniya prosesinin Azərbaycanda tətbiqi ilə bağlı, perspektivləri ilə bağlı araşdırmalarınız var və bundan da sözsüz ki, ali təhsillə məşğul olan insanlar, bu sahədə çalışan insanlar, eləcə də tələbələr bu kitablardan, bu yazılardan bəhrələnib və qaydalara da düzgün əməl etsələr, gələcəkdə həm cəmiyyət üçün xeyirlidir, həm də elə məhz onların işinin gedişinə də müsbət təsir göstərir. Çox sağ olun, hər kəsə təşəkkür edirəm, auditoriyaya təşəkkür edirəm. Əziz tamaşaçılar, həmişə olduğu kimi sonda elm xəbərləri var. İzləyin, sağ olun, salamat qalın. Azərbaycanda yaxın zamanlarda müəllim ixtisasına qəbul zamanı müəyyən dəyişikliklər olacaq. Hazırda bu sahədə qabiliyyət imtahanlarının keçirilməsi ilə bağlı müzakirələr aparılır. 2014-2017-ci illərdə məktəblərdə ikinci növbə ləğv oluna bilər. Təhsil Nazirliyinin məlumatına görə, məktəb tikintisinin sürətli inkişafı, təhsil infrastrukturuna getdikcə yenilənməsi bu addım atmağa əsas verir. Magistraturaya qəbul imtahanının vaxtı açıqlanıb. İmtahanın birinci mərhələsi martın əvvəlində, ikinci mərhələsi isə mayın sonunda keçiriləcək. Birinci mərhələdə bakalavrların ümumi intellekt səviyyəsi, informatika fənni və xarici dil bilmə səviyyəsi, ikinci mərhələdə isə seçdikləri qəbul proqramı əsasında onların ixtisas üzrə bilikləri yoxlanılacaq. Azərbaycanda peşə təhsil müəssisələrində müəllimlərin attestasiyadan keçirilməsi qaydası məlum olub. İlk peşə ixtisas təhsil müəssisələrinin müəllimlərinin attestasiyadan keçirilməsi mexanizmi təhsilin inkişafı ilə bağlı yeni strategiyada ümumi attestasiya qaydalarının tərkibində baxılacaq. Bu zaman ilk peşə ixtisas təhsil müəssisələrinin xüsusiyyəti nəzərə alınacaq.
Ötən il Azərbaycanda 214 şəxsin ali təhsil haqqında sənədləri tanınmayıb. Onların arasında xeyli sayda formal ali təhsil alan şəxslər, həmçinin sənədi verən ölkədə qanunsuz fəaliyyət göstərən xarici ölkələrin ali təhsil müəssisələrinin məzunları var. Qeyd edək ki, ötən il diplomların tanınması və ekvivalentin müəyyən edilməsi ilə əlaqədar Təhsil Nazirliyinə 2200 müraciət daxil olub. Müraciət edən vətəndaşların əksəriyyəti Türkiyə və İranda təhsil alanlar, müəyyən bir qismini isə Avropa, Amerika, Asiya və Ərəb ölkələrinin ali təhsil müəssisələrinin məzunları təşkil edib. Azərbaycan Milli Elmlər Akademiyası bu ildən magistratura pilləsi üzrə təhsilə başlayacaq. Hazırda bununla bağlı ölkənin müvafiq qurumları ilə danışıqlar aparılır. Qəbulun nə zaman və hansı qaydalar əsasında həyata keçirilməsi ilə bağlı yekun qərar müzakirələr yekunlaşandan sonra veriləcək. Akademiyanın magistratura pilləsi üzrə qəbul imtahanları tələbə qəbulu üzrə Dövlət Komissiyası tərəfindən aparılacaq. Azərbaycan Milli Elmlər Akademiyasının işçiləri attestasiyadan keçiriləcək. Proses fevralın 1-dən aprelin 30-na qədər aparılacaq. 18-60 yaş arası şəxslərdə əmək müqavilələri 4 il, 60 yaşdan yuxarı şəxslərlə isə 1 il müddətinə bağlanacaq. Azərbaycan alimlərinin birinci qurultayının vaxtı dəyişdirilib. Qurultayın martın 15-nə də keçirilməsi nəzərdə tutulsa da, bəzi səbəblərdən təxirə salınıb. Artıq tədbirlər planı təsdiqlənib. Planda qurultaya çıxarılacaq problemlərin müəyyənləşdirilməsi, elmin koordinasiya olunması ilə bağlı məsələlərin müzakirəsi barədə hazırlıq işlərinin aparılması, ölkədə elm gününün təsisi ilə bağlı təkliflərin hazırlanması, akademiya alimlərinin sorğu bələdçi kitabının yazılması və digər məsələlər əksini tapıb.